Ninja Mama'nın öten podcastında mövzumuzu çox sevmişdiniz. Disleksiya üzərinə danışmışdıq. Bu dəfəki podcastımızda isə məndən aylardır tələb olunan, istənilən və çox aktual bir mövzu. Çünki bu yaxınlarda radioda bir statistika paylaşıldı və orada qeyd edildi ki, bir növ, mən sizə dəqiq rəqəmlərlə deməyəcəm, ifadə eləyəcəm faiz nisbətində, hər iki nəfərə bir nəfər boşanır. Yəni, bu da 50%-ə yaxın bir statistika deməkdir. Təxminən belə idi rəqəmlər. 3400 neçə adamdansa 1700 adamı boşanır, ailələr boşanır və bu çox ciddi statistikadır. Əslində, bir tərəfdən sevinirəm ki, bəli, axır ki, nəhayət insanlar dözüm oturumu seçmək yerinə boşanmaq kimi bir seçiminin də olduğunu bilir və özünə yeni həyat çizmək üçün davam etməyi seçir. Amma bir yandan da çox üzücüdür ki, insanlar hələ də evliliyə bir belə deyək, bir məna yükləyərək evlənməyi deyil də kiminsə bəzi hallarda ağzını bağlamaq üçün, bəzi hallarda isə öz egosunu tətmin etmək üçün evlənir. Amma gəlin görək, bu həqiqətən belədirmi? Çox maraqlı bir qonağım var. Nəfəs Psixologiya Mərkəzinin psixiatrı ilə bugün görüşümüz var. Necəsiz Elmir bəy? Sağ olun, baxalım, yaxşıyam. Siz necəsiz? Yaxşı, çox sağ olun. Biraz özünüz haqqınızda məlumat verin, daha sonra mən suallarıma keçid edəcəm. Mən psixiatr, psixoterapeut Elmir Təhməzov, həm həkimlik fəaliyyətimlə, həm də ailə, fərdi və cinsi terapiyalarla məşğulam. Ümumi olaraq, gəlin biz boşanmaya getməzdən öncə, bir bura qədər gələn ərəfədən başlayaq ki, evlilikdə biz nəyi yanlış edirik ki, boşanma fikrinə düşürük ümumiyyətlə? Evlilikdə bir çox yanlışlar olur təbii ki, amma birinci baxmalıyıq ki, biz niyə evlənirik? Niyə evlənirik? Yəni, insana niyə başqasına ehtiyacı var? Çünki insanın sadə dillə desək bir yol yoldaşına, ömür gün yoldaşı. Məsələn, Azərbaycan dilində çox gözəl ifadə olur ki, ömür gün yoldaşına ehtiyacı var və bu ömür gün yoldaşı bir növ bizə ömrümüz boyunca şahid deyilir. Çünki nəticədə ən yaxın qohumları götürsək, atamız, anamız şahid deyə bilmir, uşaqlarımız yanımızda olmur və tamamən bizdən olmayan, yəni bizimlə belə deyək də, bəzən də qan bağı olur, bəzən olmur, olmaya da bilər. Bir insana, xüsusilə qarşı cinsdən bir insana ehtiyacımız var və bu demək olar ki, bir çox insanın ehtiyacıdır. Amma bu da dünyadakı ən çətin işlərin də biridir. Əslində, burada belə bir nüans var ki, baxın, dediniz ki, insanın ömür gün yoldaşına ehtiyacı olur. Amma inkişaf etmiş ölkələrdə bu heç də rəsmi evlilik deyil. Yəni, insanlar çox ciddi müddət vətəndaş nigahı deyirlər, səhvələməmizə, vətəndaş nigahında qalırlar və yaxud da ki, ümumiyyətlə birlikdə yaşamağı seçirlər. Hətta bunun nümunəsində artıq bəzi məşhurlarda belə evli olmadan, evlənmədən öz uşağını belə deyək, birlikdə uşaq böyüdürlər, birlikdə yaşayırlar. Və artıq sanki bu tendensiyanı təbliğatı artır ki, şərt deyil rəsmi nigahda olasan. Rəsmi nigah həqiqətən mi sığortadır? Rəsmi nigaha biz baxanda, yəni bizim kimi şərq mədəniyyətlərində daha çoxdur. Zaten bizdə rəsmi nigah olmadan, bilirsiniz, uşaq dünyaya gələndə ona fərqli adlar qoyuruq. Amma təbii ki, qərb tərəfdə fərdiçiliyin daha çox olduğu yerlərdə bu daha ön plana çıxır. Yəni, nigah olmadan evlənmək və biz də ailə terapiyasında bunları ayırıq. Yəni, cütlük terapiyası ayrıdır, ailə ayrıdır. Cütlükdə odur ki, hüquqi iddialar yoxdur. Yox, üzr istəyirəm, ailədə hüquqi iddialar var, cütlükdə yoxdur. Ona görə də, yəni, deyək ki, şəxslər ayrılmağa qərar verəndə artıq böyük deyək, ev necə olacaq? Deyək ki, birgə nikah dövründə ev alınıb. Hətta bu yaxınlarda məclisdə, bir milli məclisdə bundan bağlı bir belə deyək də, toplantı oldu ki, məsəl üçün, əmlakın bölünməsi necə olunacaq? Çünki gəlir şəxs, evlənir və haqsız yerə varlanma deyirlər hətta bildiyim qədərindən. Maraqlı adı var, haqsız yerə varlanma. Yəni, gərək olmadan da. Deyək, xanım 1000 manat maaş alır və bir il nikahda qalıblar, bir ev alıblar, 500 min manat qiyməti var evin və xanım deyir ki, evin yarısı mənimdir. Ya da tərsi ola bilər. Deyək ki, bəy 1000 manat alır, xanım daha çox maaş alır filan. Və sən bir kağıza imza atmaqdan artıq 250 min manata iddia eləyirsən və bundan bağlı qanunvericilikdə oturub şey oldular ki, yəni sən deyək ki, 30 yaşında ailə qurmusan, dünənə qədər 1000 manat maaş aldın, 250 min manatlıq evin yanmamışsan ki, indi buna iddia etsən ki, mülkün yarısı mənimdir. Yəni bundan bağlı dünyada ciddi bir müzakirələr var və ailə ilə cütlük orada dəyişir. Yəni cütlükdə heç bir hüquqi iddia yoxdur. Yəni ki, də nigah yoxdur. Sən ancaq emosional sferada
ona ihtiyacım var. Ama mesela mirasın bölünmeye, diye ki şahsın oteli var, nikahdadır. Vefat edildiğinden sonra otel kime kalır? Hayat yoldaşına. Ama o dünen, ne bileyim, 5 ay bak bunu imzalayıplar bu senede. Buna göre burada o, ama nikahda değilsen sen belediyette o öyle bir nevi şeye benzetebilirik de yani resmi iş yeriyle gayri resmi iş yeri. Gayri resmi iş yeri tanımıyorum sen kimse. Ama resmi iş yerinde öyle değil de gelirsiniz sosyal fonda ve her hansı bir ihtiyacınız var. Mahkemeye verebilirsiniz. Ya bilmiyorum işsizliği maaşı alabilirsiniz. Ona göre her ne olursa olsun tabii ki resmi nikah daha böyle diye hüquqi esasları olan bir nikah. Ona göre de artık dünyadaki problemlerden biri de budur. Ümumi statistik bir araştırma eləyəndə, mən keçən il səhv eləmirəmsə bir sorğu aparmışdım ki, boşanmaların səbəblərlə bağlı. Əslində düşünürdüm ki, mən o cavablara hazıram, amma haradasa təxminən 3 aya yaxın mən o cavabların təsirindən çıxa bilməmişdim. Çox ağır gəlmişdi mənə cavablar. Çünki bir çox boşanmaların əslində səbəbi məhz cinsəllik idi, yataqda təmin olunmama və bunu yazanlar xanımlar idi. Məsəl üçün, mən bunun əksini düşünürdüm adətən. Amma rəsmi statistikada, yəni məhkəmədə anlaşa bilmirik, yola gedə bilmirik. Yəni, indi güldürəm, amma mən o, həmin 3 ay periodunda çox ciddi o deri travma almışdım bu məlumatlardan, bu datadan. Nəyə görə? Çünki mən düşünürdüm ki, əsas səbəblər sırasında Azərbaycanda hələ də qaynana boşatması temaları var. Və mən o datanı alanda, haradasa 1000 nəfər üzərindən olan bir data idi və çox ciddi rəqəmdə əslində. Mən o məlumatları alanda çox ciddi faizin boşanma səbəbinin təklikdə qala bilməməsi, bundan dolayı da yatağın bundan təsirlənməsi, yəni insan qaynanası ilə, qaynatası ilə bir evdə qalır və deyir ki, mənə burada seks həyatı yaşamaq çox rahat deyil və s. Və yaxud da ki, ümumi olaraq dərdləri o qədər çoxdur ki, o artıq o hissəni görür ki, hər dəfə burada bir problem çıxır və s. Yəni, gələn cavablar aşağı-yuxarı bu kontekstdə idi. Və mən ondan sonra əməli başlı üzərinə düşünməyə başladım ki, bizdə boşanmalarda rəsmi statistika anlaşa bilməməzliyi, oğlan narkoman olur, qız fahişi olur, pozğun olur. Əslində bunun arxa tərəfində çox daha ciddi proseslər yatır. Misal üçün, hətta rəylər arasında belə bir rəy də var idi ki, bir neçə belə bir rəy var idi ki, mən yoldaşıma deyə bilmərəm ki, mən əslində bunu bəyənirəm. Və bu çox qəribə bir dilemmadır. Yəni, bunun kökünə getsək, məhz psixiatrik baxımından, mən sizdən belə deyək də bir rəsmi cavab alma ehtiyacı görürəm ki, bunun arxasında dayanan şeylər nələr olur? Evliliklərin biz iki yerə ayırsaq, boşanma periodları. Bir qısa müddətə boşanmalar var, yəni bunu bir ilin altında deyirik. Bir də uzun müddətə boşanmalar var. Ayrılma da deyə bilərik. Qısa müddətə boşanmaların müəyyən bir parçasında cinsəli rol oynayır. Məsələn üçün, burada deyək ki, bir şəxsin vaginizm diagnozu ola və yaxud da sərtləşmə problemi ola bilər kişinin və yaxud da seksual performans təşvişi ola bilər, erkən boşalması olar və s. kimi qarşılıqlı cinsi problemlər ola bilər və bunlar daha qısa vadədə boşanmaya gətirib çıxar. Və ikinci məsələ odur ki, cinsəllik dediyiniz kimi də yəni sizə məxfi anonim yazılarda ortaya çıxır. Heç kim məhkəmədə çıxıb deyə bilmir ki, deyək ki, mənim həyat yoldaşımın vaginizmi var ya da nə bilim, mənim sərtləşmə problemim var. Çünki kişi tərəfdən baxanda biz cinsəlliyə iqtidar deyən adamlarıq. Yəni, iqtidarını bu şəkildə, rahat şəkildə etiraf eləyə bilmir iqtidarsızlığını. Bu bir parçadır və bunu ailəyə də demək olmur. Yəni, necə desin ki, deyək ki, bizim cinsi birləşməmiz yoxdur. Onda bəzən qarşılıqlı razılaşırlar, bəzən razılaşmırlar və yollarını ayrılırlar. Uzun vadədə boşanmaların daha fərqli dinamikaları var bu arada. Yenə də biz məsələn uyum olaraq ayırsaq, yəni bu tam rəsmi elmi araşdırmalarda görülməsə də, yəni insanlar arasında 3 cür uyum var. Bir şəxslər arası uyum, bir kültürəl uyum, bir də cinsəl uyum. İndi biz partnyorları nəzərə alanda, hansı ki cinsi münasibətləri olan şəxslərdir, cinsi münasibətləri olan şəxsləri, yəni partnyorların bu 3 uyumun 3-ünü də bir yerdə nəzərə alanda cinsəllik %70-ini şey eləyir. Çox ciddi statistika. Çox ciddi. Mənimki ondan tutmuş şəxsi arası uyumdur. Mən ona indirim. Kültürəl uyum da budur ki, məsələn, ləzgi ilə talaşın ki, tutmur. Amma bu mütləq doğru deyil. Və nəzərə alsaq ki, bu iki parça daha az faizi tutur.
Yəni biz belə deyə bilərik, cinsəl uyumsuzluğu olan 10 nəfərdən 7-si yollarını qısa və ya uzun vadə ayırır. Cinsəl uyumsuzluq da nədir? Məsəl üçün, müəyyən sualların düz cavabı yoxdur. Deyək ki, qadın deyə bilər ki, indi biz təcrübədə görürük bunu. Mən istəyirəm ki, həyat yoldaşım işdən gələndən sonra mütləq duş alsın və biz cinsəl əlaqədə olaraq. Həyat yoldaşı da iddia edir ki, mən təmiz bir işdə işləyirəm. Deyək ki, mən bankda işləyirəm. Heç müştərinin özünü görmürəm. Gedirəm, gəlirəm, buna ehtiyac duymuram. İndi bu sualın düz cavabı yoxdur. Hər kəsin öz prizmasından düzdür. Ya bilim, mən istəyirəm ki, deyək ki, cinsəlik müddətində həyat yoldaşımı yaxşı görüm, işıqlar yansın. O da deyir ki, olmaz, qaranlıqda olmaz. Nə bilim, mən istəyirəm ki, cinsi birləşmədə otağın yerini dəyişdirək, belə bir ehtiyac duyuram. O deyir ki, olmaz, ancaq yataqda olmalıdır. Ancaq axşam olmalıdır. Yəni, o cinsi uyumsuzluq da dediyim ki, budur. Yəni, sualın düz cavabı yoxdur. Bəs bütün bunların hamısı belə deyəkdir. Məsəl üçün, müşahidə məsəsən, evliliklər zamanı, bunda ən çox iddialı olur qadınlar ki, mən onu dəyişəcəm. Dəyişmək istəməyən, dəyişmək hazır olmayan insanı necə dəyişə bilərik ümumiyyətlə? Və niyə qadınlar bu ehtiyacı görür? Yəni, öz üzərimdən də nümunə verəcəm. Biz çox erkən yaşda evlənmişik. Mənim 21 yaşım var idi, yoldaşımın 22 yaşı var idi. Və mən də həmin illərdə, yəni mən bunu başqa qadınların üzərinə atıb deməyəcəm ki, siz belə deyirsəm, mən bombayam elə demirəm. Yox, mən də həmin illərdə o gəncliyim mi desəm, cahilliyim mi desəm, o verdiyi o cahil özgüvəninə dayanaraq deyirdim ki, mən onu dəyişəcəm. Amma başqa bir fakt var. Axı, mən onu bu hal ilə sevdiyim üçün onunla birlikdəyəm. Və mən niyə bu dəyişmə ehtiyacını görürdüm? Və illər mənə sübut elədi ki, adam özü istəmədikcə sən heç nə eləyə bilməzsin. Heç nə eləyə bilmirik və mən onu belə deyək də, evlilik birliyi əslində bir psixoterapiyaya bənzədə bilərik bunu. Yəni, yaxşı bir ilişki, münasibət insan olduğu üçün ən önəmli şeydir. Yəni, bununla bağlı elmi araşdırmalar da var. Bildiyim qədərini Harvard'da 20 yaşında insanlara soruşurlar ki, sizi nə xoşbəxt edir? Orada deyirlər şöhrət, pul, vəzifə filan. Və bir 40 il, 50 il sonra eyni sualı bir də verirlər, yəni çalışmada qalanlara. Və orada üzür, münasibət filan deyirlər. Yaxşı bir evlilik, yaxşı bir ilişki, münasibət, yəni bir terapiyadır. Amma nə qədər yaxşı tapa bilirik. Və yəni, yaxşı nədir? Yetər, nədir yaxşı? Yaxşı? Bu da dəyişmək arzusu, dəyişdirmək arzusu insanın oğlunun ən sürətli dəyişdiyi yer psixoterapiyadır. Terapiyada belə bir qayda var. Yəni, o özü seçmirsə, bu yola gəlmirsə, bunu istəmirsə, arzu çox önəmlidir. Eynən. Dəyişmək arzusu. Çünki dəyişməyin sürəti çox zəifdir insan oğlunda. Məsələn, biz siyasi səviyyədə belə baxanda, məsələn, dövlətlərin dəyişmə sürəti necədir? Deyək ki, Amerika, nə bilim, indi gəlib müəyyən kapitalizmə çıxıb, amma bunun üçün nə qədər ağır hesablar ödəyib, nə qədər insanı itiriblər və yaxud da almanların özü, yəni mən həmişə o örnəyə verirəm ki, almanın bir döyüşdə itirdiyi insanı, bir iki döyüşdə. Biz 35 ildə Qarabağda itirmişik. Yəni onların dəyişmə sürəti ilə öyrəndikləri ilə bizimki bir ola bilməz. Hesabları ayrıdır. O cümlədən insan oğlu özünü dəyişmə sürəti çox zəifdir. Məsələn, belə insanlar var, öyünürlər ki, mən 20 yaşında belə idim, yəni 50-də də beləyim. Yəni bu çox da pis şeydir yəni. İnsan oğlu belə deyək də, alloplastik. Yaxşı iş görmüsən. Yaxşı iş görməmsən, belə gəldim, belə də getdim deyib. Ona görə də biz bunu bilməliyik ki, insan oğlu təbii ki, evlilik birliyində dəyişə bilər, amma özü bunu arzulamalıdır. Qarşı tərəf neynəsə də, özü arzulamırsa dəyişim sürəti çox zəifdir və bəlkə də məsələn evlilikdə necə olur? Deyir ki, ayda 30 yaşında evlənmişəm, o vaxt ağlım olsaydı, yekin 50 yaşı var, belə eləyərdim. Sən onu terapiyada o dəyişim sürətini daha sürətdə əldə eləyə bilərsən. Amma dediyim kimi, daha insan bunu nə qədər arzulayır, nə qədər istəyir. Dəyişmək çox çətindir, bunu deyim. Yəni, bizim başqa insanı o arzulamadıqca dəyişməyimiz texniki mümkün deyil. Bizim bu dünyada qurtaraca biləcəyimiz varlıq özümüzü, sonra dolayı yolla baxım verdiyimiz insanlar, yəni uşaqlarımızdır. Amma dediyim kimi, yəni, yaxşı bir evlilik, yaxşı bir terapiyaya bərabər. Əslində, belə deyək də, psixiatriyanın bu dərəcədə son dönəmlər məşhurlaşmasına mı desək, ya yayılmasına çox sevinirəm. Çünki, misal üçün, əvvəllərdə belə idi ki, heç kim bunu heç sorğulamırdı da. Və mənim, misal üçün, ən başa düşmədiyim hər zaman belə bir şey olub ki, nənələrimizdən, analarımızdan döymür, çəkmir, içmir.
başqa qadınların yanına getmir, niyə boşanırsan? Hı-hı. Və hazır ki analar, müşahidəmə əsasən, birlikdə söhbət edə bilmirsinizsə ayrıl. Hı-hı. Buna qədər dəyişə bilib çox qısa bir müddətdə. Hı-hı. Nəzərə alsaq ki, bu terapiyalar son 5 ildə bu qədər aktuallıq qazanmışdır. 5-10 ildə, yəni sürətlə bir aktuallıq qazanmağa başlayır. Eynən, bir çox ciddi bir sürətlə aktuallığını qazanmağa başlayır və hər kəs bundan danışır. Bilən də, bilməyən də hər kəs. Uğursuz psixiatr yanaşması bir ailəni dağıtmağa bələd ola bilərmi? Yəni, bugün bizi izləyən, boşanma ərəfəsində olan bir ailə ya da fərd, misal üçün, ya kişi izləyir, ya qadın izləyir. Necə başa düşsün ki, əgər bu insan psixiatr yardımı alırsa, yanlış yönləndirilmədədir. Çünki bunu çox yaşayırıq. İstər uşaq psixologiyasında olsun, istər cütlü psixologiya terapiyasında olsun, istər ailə terapiyasında. Yəni, gedən şəxs zaten bunu bilmədiyi üçün gedir. Amma necə başa düşməlidir ki, yox, nəsə tərs gedir, bu yanlışdır, bu doğru deyil. Bunu necə ayırt edə bilərsiniz? Birinci, o psixiatrik yardımdan psixoterapevtik yardımı ayıraq. Psixiatr yardım bir həkim yardımıdır və daha çox dərmanlarla müalicə üzərinə dayanır. Məsəl üçün, deyək ki, evli birliyində şiddət var. Kişi, nə bilim, həftədə bir dəfə vurur, qızın çənəsini dağıdır, nə bilim, nəsə bir şey eləyir evdə, ailədə, xanıma. Yəni, burada durub terapiya eləyə bilmərsiniz. Birinci orada böyük bir aqressiya var və orada o şəxsi deyək, dərmanla filan oturub söhbət eləyərək bir psixiatr müdaxiləsi lazım. Yəni, psixiatrik yardım həkim yardımı və şəxsin üzərindədir. Yəni orada cütlüyə müdaxilə eləmirsən. Amma terapiyada biz, yəni mən həm psixiatriya ilə, həm terapiya ilə məşğul oldum, biz cütlüyə müdaxilə edirik. Yəni ailə problemi demək, iki nəfərin problemi demək. Uşaq varsa üç nəfərin problemi demək. Yəni ailə ümumiyyətlə nədir? Yəni biz bunu belə deyək, indi o siz deyirsə vurmur, döymür, söymür filan. Ailədə o üzüklər ki, iç-içə keçir. Bax, orada o ortada qalan hissə, ortaq iç dünyadır. Digər tərəflər şəxsin avtonomiyasıdır. Yəni, biz bilməliyik ki, ailədə tamamən bütün hər şeyimizi dəyişdirə bilmirik, amma ortaq bir mövqe formalaşdırmalıyıq. Misal üçün, deyək ki, şəxsin biri hiking eləyir, dağa çıxır. Biri də istəyir ki, Antalya'da 7 ulduzda otelə girsin və girsin ora və çıxsın. Naycım səndən danışır. Girsin və çıxsın. İndi bu sualın düz cavabı varmı? Kim necə istirahat eləyəcək? Əgər bu insanlar ortaq bir şey formalaşdıra bilməyiblərsə, o zaman bu ailə olacaq iş deyil. Nə mənə olacaq iş deyil? Narazılıq yaranacaq. Yəni, dağa çıxacaq, o mızıldayacaq. Oteldə qalacaq, bu biri mızıldayacaq. Yəni, avtonom sahələri buraxmaq olar, amma ortaq mövqe formalaşdırmaq ki, ortaq nə edə bilərik? Və ailədə, yəni mən var, biz varıq, bir də hamımız varıq. Mən evlənənə qədər mənəm, biz ikimizik, hamımızda uşaq varsa o onun daxilidir. Və biz başa düşməliyik ki, ailə müştərək müəssisədir. Belə deyək. Yəni, mən həmişə o örnəyi verirəm. Yəni, məsələn, eşq bir görmə problemidir, müalicəsi evlənməkdir. Niyə görə müalicə edirsiniz? Çünki bu dünyada iki dənə ən çətin iş var. Biri bir insanla bir ömür boyu bir evin içində yaşamaq. İkincisi bir uşağı böyüdüb, tərbiyə eləyib ortaya çıxartmaq. Zaten birincisini bizim cəmiyyətdə eləyirsək ki, ikinci məhsul ortaya çıxsın. Ən çətin şeydir. Çünki sən uşağınla bir ömür boyu bir evin içində yaşamırsan, ananla yaşamırsan. Yəni sənə dünyaya gətirənlə belə. Məsələn mən örnəyi deyirəm. Deyək ki, amma bizim ailələrdə elə deyilmi? Ömrün sonuna qədər anası ilə birlikdə yaşayır. O da başqa problemdir. Buna görə boşanan ailə tanıyıram ki, sən niyə mənim anamdan icazə almamısan bu hədiyyəni almaq üçün deyən 40 yaşında bir kişi gördüm mən. Yəni və boşanma səbəbi oldu bu. Yəni çox anasının ciddi bir şeydir. Anasının məməsindən qopa bilməyib yəni. Bu da növbəti podkastımızın anonsu olsun. Yəni, asıllıq, münasibətlərdə asıllıq nədir, nə deyil. İndi bunu qoyub ona keçmək. Yəni, ailə müştərək müəssisədir və məsəl üçün, mənim dostum var idi dünənə qədər. Artıq bizim dostumuz olmalı. Bizim dostumuz olanda o, yəni, hər kəs öz ailəsindən çıxır, yaxınlaşır və ortada bir şey formalaşdırırsan. Aşağısında bu şəkildə deyək ki, uşaq var. Yəni, uşaq olmayan. Yəni, artıq mənim dostum deyə bir şey yoxdur. Yəni, bizlə bir yeməyə gedirsə, bizim dostumuz olmalıdır. Maraqlı. Bizim dostumuz. Nə bilim, bizim tədbirimiz. Yəni, o zaten ailə terapiyasına biz baxırıq ki, hansı dillə danışır partnyorla. Yəni, sən dilində danışır, biz dilində danışır. Bu, belə çox önəmlidir. Və bu müştərək müəssisədə, məsəl üçün, deyək ki, xanımın pişiyi var,
Bunlar evlənirlər. Ən böyük problemlərdən biri budur, misal üçün. Yəni, qabaqçıdan şərtlər razılaşdırılmır. Yəni, olmazsa olmaz. Hə, oğlan aşıq olub, göylərdə uçuşur filan. Hər şey gözəldir. Yəni, ev bir görmə kör problemi dedi. Yəni, kördür, görmür. Hər iki tərəfə aiddir bu. Evlənəndən sonra indi qızın da 5 illik pişiyi var, gətirib pişiyi. Oğlanda nə bilim, pişik tükünə qarşı allergiyası çıxır. İndi nətər eləyək? Yəni, bunlar razılaşdırılmalıdır. Eşq körlüğü dedik. Eşq bir görmə problemidir, yəni körlüqdür. Bunun müalicəsi evlənməkdir. Bir çox hallarda eşqə düşən insanları ayıltmağa çalışan ailələr var. Ki, misal üçün, sən körsən, sən sevgindən görmürsən, bu oğlan sənə layiq deyil ya da bu qız bizim ailəmizə layiq deyil. Layiqiyyət ümumiyyətlə ailəyə mi olmalıdır, yoxsa fərdin özünə mi olmalıdır? Yəni, biz necə, biz deyirik ki, misal üçün, iki fərd arasındadır. Amma bugün reallıq başqa şeyi sübut edir. Bugün ailələr də evlənir. Öz xala uşağını alıbdır. Birini tanıram ki, boşana bilmir, çünki ailələr düşmən kəsilər, nəsil bir-birinə düşər. Birini tanıyıram ki, boşandığı üçün nəsil zaten bir-birinə düşübdür. Mən hələ qohum evliliyi eləyib düşmən olmayanı tanımıram. Evlilik birliyində müəyyən məsələləri qabaqçadan razılaşdırmaq lazımdır. Yəni, biz aşıq olduq, kör sevən biri bunu kör olduq, yəni gözümüz görmür, hər şey gözəldir, hər şey idealdır. Ona görə yəni, normal evlilikdə hər şey çox sürətli baş verə bilməz. Yəni, deyir ki, 5 gün, 10 gün, bir aydır tanıyıram, evlənmişəm. Yəni, bu necə riskdir? Bu sürətli necə bir riskdir yəni? Ona görə də siz statistikanı deyiniz, mən daha bir dənə statistika baxmışam. 2023-də 17 min nikah var, 42 min nikah var, 17 min boşanma var. Və boşanmanın tendensiyası gedərək artır. Boşanma nə deməkdir? Ailəyə yük deməkdir. O şəxs nə qazanır? Yəni, biz bunu bilməliyik, yəni, boşanma məsələsini gedir. Boşanmağında bədəli var, boşanmamağında bədəli var. Yəni, reallıq ölkədə belədir. Sən evlənib boşanmış oğlansansa, çox adam subay qızını sənə vermir. Artıq var o, çox şükür. Yəni, çox adam vermir. Yəni... Çünki bu adətən qadınlara doğrudur. Yəni, evlənib boşanmış qadın ikinci dəfə subay oğlanla evlənə bilmir. Yox, çünki birinci buna ailələr mani olur. Yəni... Tamam, razıyam sizdə, amma qadınlarda daha çox. Nəhayət bir yerdə qadın kişi məsələsi bərabərləşə bildi yəni... ki, artıq bunun da seçirlər. Yox, baxın, müəyyən ailələr var. Şəxs haqlı olaraq, yəni bizim mentalitet, mental dəyərlərimizə görə deyir ki, mən evlənib boşanmış oğlana, subay qızımı vermirəm. Bitdi. Yəni, sən bir kərə bir çox adamdan şeysin. İkinci, sən təzyiq altındasan. İkinci dəfə boşananda, yəni bir dəfə deyir, bu nə oldu, bir dəfə evləndi. Yəni, ikinci dəfə daha çox. Məsləyət Yük düşür. Və üçüncü məsələ, uşaq ortaya gəldisə, müştərək çocuq elədinizsə, bitdi yəni. Ömür boyu sənin bir ortaq, bir ondan bir müəssisən var və vaz keçə bilir. Təbii ki, mən normal psixologiyadakı insanlardan da. Elə adam var, uşaq olub, vecinə deyil. Yəni, buraxıb çıxıb gedib. İndi evlilik dünyadakı ən çətin iş olduğuna görə də bunun hesablarını çox ciddi şəkildə eləməliyik biz. Yəni, boşanmaların təməlləri evlənəndə atılır. Yəni. O, maraqlı. Bəli. Təməl orada atılır. Yəni, Bir də mahnı var, deyir, biz necə tanış olmuşuqsa elə də sağollaşırıq. Elə də sağollaşırıq. Yəni, deyir ki, misal üçün, oğlan narkoman idi, iddiası var. Gözəl, nə oldu, sənlə evlənəndən sonra oldu, bir. İkinci, sənə qədər olubdu. Sənə qədər olubsa bunu görməmsən, yenisən. Yəni, yaxşı olanda, sevgilimiz olanda, nə bilim, gözümüzdə, dünyanın ən yaxşı insanı olanda narkoman deyil, pis olanda narkomandır. Və yaxud da pozğundur iddiası. Və yaxud da ki, qayanam evimi dağıtdı iddiası da bunu deyim. Yəni, sənin evin sağlam deyil. Ki dağıldı. Qayana dağıtmır. Bu, bilirsiniz necədir? Evlilik birliyində çox az insan var ki, boşanandan sonra çıxır və deyir ki, bəli, məndə səhv var idi. Mən indi kimi bir nəfər ilə görmüşəm adam, tanışım idi. Dedim, mən problemliydim və mən ayrıldı məndən, məncə də düz elədim. Wow. Yəni, bunu bir nəfərdə görmüşəm. Emosional zəkanın yaşı neçə olmalıdır ki, o insan onun... Həkim ortamındaydıq, ruh sağlığı mütəxəssisləri idi, hər kəs filan. Orada bir nəfər bu sözü deyibdi bizim ortamızda. Amma bugünə qədər görməmişəm. Yəni, mən hələ görməmişəm ki, bir nəfər çıxsın desin ki, mən problemliydim, məndən boşandılar. Mən ümumiyyətlə indiyənə qədər, belə deyim də, bir-birini günahlandırmadan boşanan cütlük görməmişəm.
Yəni boşanan cütlük, belə deyək də, qız boşanıbsa oğlan tərəfini və oğlanı çox günahlandırır. Oğlan boşanıbsa qız tərəfini və qızın anasını çox günahlandırır. Yəni hər kəs də günah görürlər, hər kəs də problem görürlər, amma heç kim dönüb özünə baxmır. Ki, niyə mən boşandım? Hər halda heç kim özünə rəva bilməz boşanmağı. Yəni qıraqda günah tapmayanda atasından, anasından günah tapır. Yəni təbii ki günahlar var, yoxdur deyil, amma yaşamın bir yerindən sonra, xüsusilə evlilik birliyi ilə bağlı məsuliyyət bizim üstümüzdədir. Yəni evlilik dediyim kimi ən önəmli məsələdir və sizin belə deyək ki, karyeranız, nə bilim peşəniz, gəlirləriniz, nə bilim insan bir ömür boyu işləyir, bir dənə ev alır və sonra boşanır, evin yarısı getdi. Elə deyim yəni 20 il ipotek. Yəni görün nə qədər önəmli hissədir və bizim cəmiyyətdə ən böyük problem nədir? Ailə terapiyasına gəlmir. Ailə terapiyasını bir metafora bənzətsək əgər, məsəl üçün deyək ki, biz otaqdayıq, otağın iki çıxışı var, bir pəncərədir, bir də özümüzü oradan 5-ci mərtəbədən atmalıyıq aşağı, bir də qapıdır, bir də qapının açarı var. Yəni, biz təbii ki, əgər otağın içində bir yanğın varsa, biz qapıdan çıxmağa çalışmalıyıq. Deyim, əgər oraya yanmırsa, bu daha yaxşı bir yol. Terapiya bu qapıdan çıxmağa çalışmaq. Amma hər zaman da bilməliyik ki, əgər yanğın çox şiddətlidir, öləcəksə o. Yağın içində pəncərədən atlaya bilər. Yəni, o dedim ki, boşanmağın və ya boşanmamağın bədəlləri var. Yəni, ölmək mi yaxşıdır, nə bilim, 5-ci mərtəbdən atlamaq mı? Yanıb öləsən zaten. Atda da bəlkə sağ qaldın, yəni, bəlkə nəyisə üstündə düşdün, bəlkə orada səni qutulacaq bir. Amma biz mütləq o açarla o qapını açmağa çalışmalıyıq. Bəs bu açarla qapını açma zamanı buna hər iki tərəf də könüllü olmalı deyil mi? Bəli, hər iki tərəf könüllü olmalıdır və belə deyək, ailə terapiyasına biz şəxslərlə ilk görüş eləyəndə mütləq bir yerdə gəlirlər, bir görüş olur. Bu arada ailə terapisti terapiyasını çox adam niyə eləmir? Dediyim ki, ən çətin şeydir və hətta müəyyən sözləşmələrdə yazılır ki, mən məhkəmədə şahidlik eləməyəcəm. O dərəcədə. Bir, iki, sən orada daim bir hakimə çevrilməyə çalışırsan, yəni sənin sözünü bir növ o ayədə bir şeyə çevrilir. Yəni səni tərəfinə çəkməyə çalışacaq. Tam neytral qalmaz. Ona görə bahalı da işdir bu arada. 3 dənə yol var. Bu evlilik bu şəkildə davam eləyər. Mən boşanıram. İkisindən biri deyə bilər. Ya da mənim evliliyimdə problem var və mən bu problemi düzəltməyə, dəyişdirməyə çalışıram. Yəni, problemi həll etməyə çalışıram. Əgər bu evlilik bu şəkildə davam eləyər, çarx bu şəkildə dönər deyirsə, biri belə desə, o ailə terapiyasının eləməyin mənası yoxdur. Mən boşanıram biri deyirsə, belə deyirsə, artıq kafaya qoyub da ki, mən boşanacağım. Burada eləyəcək bir şey yoxdur. Bizim evliliyimizdə problem var. Biz bu problemi çözmək istəyirik. Yəni evlilikdə... Azərbaycanda onu tam dərk edəcək ailələr məncə çox azdır yəni. Onun görə də az gəlirlər və bizim ev... Bax, məndə problem yoxdur. Evlilikdə problem olur. Cinsəllik də bu şəkildədir. Aynen. Şəxsin problemi yoxdur. Cinsəllik iki nəfərin problemidir. Vaginizm iki nəfərin problemidir. Erkən boşalma iki nəfərin problemidir. O cümlədən də ailədə mənim problemim yoxdur. Müştərək müəssisədir və mənim problemim deyə bir şey yoxdur. Ona görə bizim problem. Bizdə problem var. Biz bu problemi həll eləmək istəyirik, çözmək istəyirik. Çarx bu şəkildə dönmür. Bəlkə bugünə qədər dönübdür. 10 il yaşayıblar, indi ayrılmaq istəyirlər. Və bizim seçəcəyimiz mütəxəssis sənsən deməlidirlər. Və burada davamiyyət çox önəmlidir. Yəni ailə terapiyasında və bir çox insan əgər hər ikisinin bu cür dediyim o üçüncü variantda motivasiyası varsa, yəni boşanacağım və bu evlilik bu şəkildə davam edir demirlərsə, təbii ki, ailə terapiyasına gəlirlər. Biz ailə terapiyasının sonunda mütləq boşanmayacaqlar deyə bir şey demirik. Amma hər bir halda boşananda sınadılar. Daha birinci sınanmış olduqlarını görürlər. İkinci də belə deyək də qapının açarını açmağa çalışırlar. Olmayanda təbii ki, boşanma yolunu seçirlər və ən azından ailə terapiyasına gələn insanlar daha rahat boşanırlar, daha özlərini başa düşmüş olurlar. Və... Ailə terapiyasında ümumiyyətlə təcrübəniz misal üçün nəyi göstərir? Yəni, insanların cütlüyün deyək də, insanlar deməyək, cütlüyün bir-birinə sevgisi bitibsə, bu evlilik bərpa ola bilir? Sevgi məsələsi belədir. Yəni, sevgi evlilikləri var, bir də belə deyək ki, görücülə, tanışdıqla olan evliliklər var. Sevgi evliliklərində başda sevgi çoxdur. Amma tanış olublar, deyək ki, görücü deyirlər, Türkiyə ona, yəni tanış ediblər. Orada sevgi daha azdır. Amma bizə lazımdır ki, yaşamda o münasibətin davam edilə bilirliyi olsun.
Sevgi evliliyində istər istəməz o sevgi bir yerdən sonra azalacaq və tanışlıq evliliyində bir yerdən sonra artacaq. Sevgi arta bilər. Və önəmli olan yəni sevgidən çox yəni o şəxslərin bir-birinə qarşı dözümü, sayğı, sevgi, tahammül, dözüm deyirik də biz. Yəni sayğısı, hörməti, dözümlüyü və sevgisi. Bu üçün üzərindən dəyərləndirə bilər və bunun ən böyük parçası dözümdür yəni. Təhammül eləmək, dözmək. Yəni dözmək də bir yerə qədərdir təbii ki. Və evlilikdə ən böyük problemlərdən biri odur ki, yəni bizim evlilik birliklərində alma vermə balansı doğru tənzimlənmir kişi ilə qadın arasında. Çox verici bir qadın var. Deyir ki, doktor, mənim ərimin bazardan xəbəri yoxdur. Ətə qədər mən alıram. Biz də deyirik ki, yazıq, qurban. Kişinin heç xeyr. Sənə həmişə elə gəlib ki, bir yerdən sonra terapiyada bunu başa düşür. Mənim ehtiyacım olub o pomidor almağa. Elə bilmişəm ki, o normal pomidor ala bilmir. Amma üstündə ala bilir. Ala bilir. Çünki hər dəfə portağal almağa göndərinə ən bərbat portağallar üstümə gəldiyi üçün ala bilir. Portağalın bizim bir qayda var da. Deyir, oyun sizi öyrənənə qədər davam edir. Yəni. Pisini alıb, qeyb dəyişdirəcək, bir də alacaq. Qeyb dəyişdirəcək, bir də alacaq, sonra öyrənəcək portağal almağı. Amma biz ona imkan vermirik. Həmən özümüz müdaxilə edirik. Yəni, alma-vermə balansı tənzimlənməlidir. Əgər bir münasibətdə alma-vermə balansı qeyri-mütənasib şəkildə davam edirsə, bu mənəvi, psixoloji və maddidən söhbət gedir, bir yerdən sonra çarx çevrilməyəcək. Çarx çevrilməyəndə hər iki tərəf başlayacaq ki, mən qurbanam. Zaten evlilikdə siz tək əgər dinləsəniz, o adam var. Hər ikisi. Hər ikisi haqlıdır. Eynən, axıra qədər. Düz deyir. Hər kəs haqlıdır. Doğru deyir, amma yəni alma-vermə balansı qeyri-mütənasib şəkildə pozulub və bu cür disbalans yarananda ən birinci üzə çıxacağı yer cinsəllikdir. Bax, hal-hazırda ətrafımda çoxlu hamilə xanımlar var. Və bəzilərinin ilk hamiləliyidir, bəzilərinin ikinci və s. Və gördüyüm, belə deyək də, hamiləlikdən sonrakı dönəm çox əsas detaldır. İki uşağım var və belə deyim də, o postpartum dönəmi dediyim dönəm. Yəni, mənə görə, məncə bir ailənin, belə deyim də, ən əsas sınaq dönəmidir. Çünki o dönəmi atlatsan, sanki sənin ailənə bir də heç vaxt zərər gəlməz kimi bir his var. Bəzi şeyləri xatırlayanda, indiki yaşımda, belə qalırsan ki, wow, yəni bu qədər çətin olur o dönəm. Tabii. Və bu dönəmdə olan bir qadın zaten, belə deyim də, hormonal disbalansdan çökmüş vəziyyətdədir. Bir də bizim cəmiyyəti nəzərə alsaq, ay, uşağa düz baxmadın. Ay, sən kökəlmisən, ay, sənin burnun, qaşın əvəzinə yerini dəyişib, ay, nə bilim, bu olub, südün yoxdur, osun yoxdur. Zaten qadın çöküldür, zaten güzgüyə baxan, özünü sevməyən bir qadın var ortada. Təbii ki, burada dedim də, istisnalardan danışmıram da mən. Özünü sevməyən bir qadın var, üstünə gələn psixoloji baskılar və bu psixoloji baskıdan həmin qadının çata biləcəyi, o deyil, partlaya biləcəyi tək adam var, həyat yoldaşı. Yəni, ona partlayır. Və belə olan halda, belə deyək də, misal üçün, son müşahidələrim onu göstərir ki, boşanmaların əksəriyyəti uşağın ilk bir yaşına qədər. İlk bir yaşına qədərlə olur və sizə postpartum dönəndə yenə bizim mədəniyyətdə bir də maraqlı statistikanı deyim. Elmi araşdırmalara görə, istəyir hamiləlikdə, istəyir hamiləlik sonrası dövrdə, ana ölümlərinin ən böyük səbəbi psixolojidir. Psixolojidir. Hətta bunu bizim ginekologların bir çoxuna sual versən, bu cavabı deməyə bilər. Wow. Bəli. Yəni, buna elmi araşdırmalar. Psixolojidir. Ana ölümlərinin ən böyük səbəbi, ana və uşaq ölümlərinin ən böyük səbəbi psixolojidir. Amma biz nəyə yatırım edirik? Deyək ki, birdən tromb atar. Nə bilim, bütün pol turşusunu çox içsin, turşusu. Bol içsin. Tamam, onlar da doğru qərarlardır, amma psixoloji səbəblər, belə deyək ki, kənarda qalır. Məsələn, ana intiharlar daha çoxdur, postpartum növbə depresiyalar, postpartum depresiya ayrıca bir başlıqdır, yəni doğum amma sonrası depresiya. Amma belə deyim də. Analığın özü bu arada uşağın olmağı bir hüzün gətirir, yas gətirir. Niyə? Çünki əvvəlki adam deyil artıq.
Yani buradan dururdu, çamadanı götürürdü, attırdı tiyareye, getti İtalya'ya. Vize yer ucuz bilet verirdi. Ha, indi yoktu. Çamadanı atlayanda ne olur? Uşağı hara O koyacak. bir yaşı var. Ara koyacak. Ben 5 aylıktı. Neyini yiyecek? Buna süt vermeyecek. Süt Uşakla vermeyecek. geçse oturup sizinle bilmem ne seri alıp podcastınızı izlemez ki bu nece rahatlayabilir Ben falan. diyecektim ki evvelki hisselerde uşakla seyahat videolar var. Ona bakabilirsiniz Ha, rahatlıkla. yani uşakla seyahat için de indi bu başa düşürüm siz müeyyen semayleştirici teşvik veriyoruz ama ister istemez tek gitmekten daha çetin. Yani bu zaten Tabii ki. müzakere olunmur. Tabii ki o Şimdi bu analık müzakeresiz. yüzünden düşür. Yani analık demek, ana olmak yas demek. Analığa böyle negatif bakmamıştım hiç. Analığa negatif bakmıyor. Yani ata olmanın özü de bir yastı yani. Hüzün yaşıyor yani adam. Yani sen artık müeyyen şeyleri istediğin kimi eleyebilmeyeceksin. Mesela şimdi diye ki akşamlar keyfiniz durdu ki gece 12'de McDonald's'tan burger yeme ihtiyacın var. Ne inirdin arvadından? Durdun, Maşın da var. gedirdin. Durdun gettin lan McDrive falan şükür Allah Bahçeşehir'e kadar, Seher'e kadar yatmıyor. İndin öterdi. Ya er gedir ki er Ya gedir ya getirme da diye der ki cede yat. bilmir. Arvat o kadın orada uzanıp da ne bileyim bir tane uşağı ya uşak yatmır ağlıyor. Ne burger ne McDonald's ne gezinti filan yani. Bu artık sana bir yas getirir. Ya da ne bileyim artık evden çıkanda demdeskahından çıkırsan yani. Ben O hatırlıyorum ki dönemler mi bizim kaldı? öz bizim ben Türkiye'ye tahsil alanında maşından çok gelip gelmişik Türkiye'ye yani öz şahsi maşınımızla bir neçe bir ben yol eləmişim 3 defa Türkiye'ye Sərhədlərin gelip açıq gel. olduğu vaxtlardaydı. Sərhədlərin açık olduğu baktım. Mən yadıma gəl ki uşaqların dəmdəsgahı bizdən çox idi. Yolda paltarın dəyiş, nə bilim nə, bu arxada necə yatacaq? Biz de deyir, hərdən həyat yoldaşıma deyirəm ki, valla yaxşı olmuşuq. Yani 2000 kilometr maşın sürmüşük Bakıdan Türkiyə. Kefe bak. Yani insan dəmdəsgahı da tək olan dərə deyilsən. Atlandın, getdin, Evet. yani yemək 10 yedin. kiloluk maksimum Ha, bagaj. yedin yedin yemedin de yemersen ya iki tane yetkin adamsız. Bu şekilde değil. Ona göre de analığın ve atalığın özünün yası var. Yani insanlar bu yası tutmamalı. Hüzün diye diyoruz. Analık hüzün. Yani yaxşı O taraf necə var, tutulur? pis İlk taraf var. defadaki çok farklı bir terminle karşı karşıyayım ona Yani göre. analık hüznü diye bir şey var. Hüsnü analara daha çok yük bindiğine göre analık hüznü. Yani analık hüznündür. Yani postpartum depresyon. Yani ne vakit kadın postpartum depresyon? Yani postpartum depresyonların en büyük sebeplerinden biri partner desteğinin olmamalıdır. Aynen. Yani gelir kişi evden, her şey normal kimi devam ediyor. Kadın da bir uşakla, yani dedi ya iki en çetin iş var. Biri bir adamdan bir ömrü böyle bir evin içinde yaşamak. Biri de bir uşağı büyütüp ortaya çıkartmak. Yani bir uşağı büyütüp ortaya çıkartmak ne demekti? Yani en balaca dövrü en Çetin çetin dövrü. dövrüdü. Yani bu kadın ömür boyu bir uşağa bakmayıp. Ona göre Bakın çok valideynlerden filan. Yani ben pozitif valideyn talimine girmek istemiyorum burada. Yani onun talimçisi olarak. Yani mütlak ve mütlak desteği almalılar. Bir yol haritası Bakın almalılar çok özlerine. önemli bir yere geldiniz dediğimde. Hakikaten çok vacib bir döneme. İstirham buradan öz şahsi təcrübəmi qatar. Çünkü auditoriya şahsi təcrübəyle dinlemeyi daha çok sevir. Mən misal üçün öz analıq dövrümdə iki etdiyim en büyük səhvin farkına varmışam iller sonra. Birinci evladımda mən özümü ilahiləşdirmişdim. Mən en yaxşı anayam. Ve benim kimi övladıma atası baka bilmez. Ve bunun altını ben 6 ay çektim. Necə ki, misal üçün, benim yoldaşım uşağa el vurmaqdan korktu. Yani ki, qıraram. Ve bir de benim yoldaşım biraz cüsseli insandı. Ve elinde balaca uşaq, tabii ki ona qırılacak bir məhsul kimi bakmaya başladı. Ve çok ciddi bir müddət, hardasa 3 aya kadar, uşağın o belə deydi, formalaşdı. Başı tam durana kadar, 4 aya kadardı, 5 aya kadardı. Benim yoldaşım onu tək qucağına almaqdan çok korkurdu. Ve ben ona belə, ona göre belə dalaşırdım. Ki sen bakmırsan, sen belə, sen elə. Ama ikinci uşaqda aralarında 2 yaş fark var. Ben farkına vardım ki, okey de, sen de uşağın olmayıb, onun da uşağı olmayıb. Ama sen hiç kim qorxuzmur. Əksine, misal üçün, deyək ki, qaynanan, bacın, filan kəs, feşman kəs, sən deyir ki, bacaracaqsan, narahat olma. Sen ama öz yarına deyirsən ki, sen bacarmayasan, uşağın orasını burasını qırarsan, tərpətmə, el vurma. İkinci uşaqda onu bərpa Ona elədim. göre Yani... bizde böyle bir kavram var. Deyir, hiçbir uşağı eyni anahata büyütmüyor. Yani tecrübeler daha farklıdır. Yani biz bunu bilmeliyiz ki ömür boyu bunu görmüyor. Tabi bu adamın uşağı olmuyor. İlk defadır ve dediğiniz gibi yanaşabilir uşağa. Ve mesele mesela burada bunu aileye bağlayacak olursak. Yani şahs özü
Ailə birliyində, məsəl üçün, boşanmağın təməli dediyi evlənəndə atılır. Yəni, iki cür azadlıq məsələsi var. Bir ruhsal azadlıq, bir ekonomik azadlıq. Yəni, birinci növbədə o alma-vermə balansını tənzimləmək üçün cütlük, yəni ailə müəssisəsi öz ekonomik azadlığını qazanmalı. Əgər sizin gəlirlərinizin böyük bir qismi valideynlərdəndirsə və bu tendensiyada davam edirsə, belə deyək ki, təbii ki, məsələn, buradan durub haqlı sual verə bilərlər. Neyini ya, uşaqlarımıza kömək eləməyək? Ya, bu haqlıdır da, yəni, kömək, hamımız kömək almışıq. Ama biz yəni, kömək var, kömək var. Və dəstək var, kömək. Ay, yəni, sənin, belə deyək, gəlirlərin, belə deyək, yardan çoxu kənardan gəlirsə, bu artıq, belə deyək, o gəliri çəkəndə yaşamaq, yaşaya bilmirsən. Və bu, bu şəkildə davam edirsə ailəyə yəni, asıllıq, fərqi yoxdur bu qız tərəfdə, oğlan tərəfdir. Və burada bir, belə deyək də, kim pulu verir, onun sifariş elədiyi mahnını oynamalısın. Bu bir, bu fərqi yes. yoxdur atamız. İkinci, ruhsal azadlıq. Yəni, bizim cəmiyyətdə puldan daha böyük problem odur. Ruhsal Hər iki şəxs psixoloji azadlıqlarını nə qədər qazanır? Yəni, özgürlük bir bədəli ilə seçə bilməkdir. Biz həmişə onu deyirik və istəmədiyini eləməməkdir. Bizdə problem nədir? Yəni, bəzi bir qisim, yəni uclarda yaşayan bir toplum olduğumuza görə, yəni bir tərəfdə anahtaya çox yapışıb, Digər tərəfdə tamamən qopub saymır. Xeyr, bu ikisi də problemlidir. Anahtaya yapışmaq nədir? Yəni bizim, belə deyək də, o yaşla bərabər valideynlərimiz bir təcrübə qazanır, böyüklərimiz. Onların, o türkçədə bilgəlik söz var, bilgəliyinə ehtiyacımız olanda müraciət eləmək. Amma özümüz, ailə strukturu, sərbəst qərar verə bilməlidir. Həyat yoldaşının, qrup yoldaşları ilə görüşə gedəcəksən, yəni bunu anandan soruşsan. Anava demək başqa şeydir, icazə almaq başqa şeydir. Məlumat verə bilərsən. Ona görə də biz başa düşməyik ki, sağlam ailə odur ki, müəyyən zamandan sonra öz strukturu var. Yəni, kişi və qadın, mən bunu bənzədirəm bizim Türkiyədə aldığımız uzmanlıq təsirinə. Yəni, biz bir yerə qədər öz hocamızdan xəstə baxırdıq, onun məsləhətlərinə. Bir yerdən sonra yavaş-yavaş avtonomiya qazanır. Yəni, avtonomiyası olmayan ailə həm maddi, həm mənəvi psixoloji strukturu formalaşmır. Yəni, o qalır sənin himayəndə. Ana baskısında və manipulyasiyasında olan, böyüyən bir uşaq bundan necə ayrılsın? Bundan ayrılmanın bir çox yolu var. Birinci, özü oturub fikirləşməlidir ki, mənim belə bir problemim varmı? Yəni, bilirsiniz, bu cür yaşamaq bir tərəfindən Baxın, rahatdır. Baxın, nüans bilirsiniz nədir? Ay, sağ olun. O rahatdır deyə, misal üçün, mən indi biz sorğu eləsək ki, boşanmalarında neçə nəfər günahı həqiqətən də özündə görür. Çox belə deyək, ağlamalı bir statistika çıxar ortaya. Çünki heç kim özündə görməyəcək problemi, qarşı tərəfdə görəcək. Və deyək ki, ana müdaxiləsi var, deyək ki, bayaqki dediyimiz 40 yaşındakı süd əmərlər, misal üçün, o heç vaxt deməyəcək, mənim anam səhvdir. Yəni, o yanlışı özündə görməyən insana necə onu sübut eləmək olar ki, qardaşım ayıl. ya, qardaşım ayıl məsələsi budur. Əgər bir yerdən sonra ailə birliyində çarx dönmür. Yəni, Ailə birliyi belə bir şeydir. Yəni, A hərlənir, B-ni yaradır, B hərlənir, A-ni yaradır. Yəni, ailə birliyində bir problem varsa, bunu iki nəfər edir. O belədir filan yoxdur. İndi, əgər şəxs öz avtonomiyasını qazana bilməyibsə, xüsusilə bizə avtonomiya lazımdır. Yəni, avtonomiya, insanın psixoloji inkişafı da belədir, fərdi insan. Yəni, baxsan ki, anasından ayrıla bilməyib. Yəni, 18 yaşı var, ana deyir ki, WhatsApp statusunu paylaş. Yəni, biz siz anadan soruşmaq olar ya datadan. Amma 18 yaşında bu qərarı da bir yerdə özün verə bilməz. Öz, yəni, dedi ya, bədəli var yəni. Şəxslər var ki, məsuliyyət almır. Yəni, nə gözəl şeydir. Mənim uşağım hansı məktəbə gedəcək? Atam geçsin, qərar versin də. Məsuliyyət üstümüzdən. Bu, belə şeylər deyil. Yəni, bunun çıxarları da var. Amma bir yerdə artıq ailənin strukturu formalaşmır. Bizə lazımdır struktur formalaşdır. Struktur nədir? Evdə ata var, ana var. İşə gedib gəlmə saatları var. Problem olanda, xüsusilə bir yerdə yaşayan ailələrdə, uşaq qaçır nənənin üstünə. Bu, bəlkə bir yerdə yaşamaqla da bağlı deyil. Məsəl üçün, evdə ana bir yeməyə bişirib, uşaq deyir ki, yemirəm. Mən ona ana izləyəcəm. Zəng vurun nəniyə, nənə McDonald's-dan şey göndər. Heç bir yerdə yaşamırlar. Baxın, bir yerdə yaşamaq məsələsi biraz müzakirəyə çıxdı. Və strukturda ana kimdir bilmirsən. Yes. Yəni, o, biz ona deyirik, Türkçədə bir şey var da, helikopter anne. Yəni, göydən baxır və həmən müdaxilə eləyir. Yəni, orada bir nənə var, həmən hər şeyi müdaxilə eləyir. Eləmir, yemir,
problem yoxdur. Biz indi sifariş eləyərik. Filan şey, filan şey. Uşağı məktəbə qoymaqla. Həkimə getmək lazım. Baxsan, baban nənəyə gətir. Tamam, baban nənə kömək ola bilər. Nə bilim, diş həkiminə uşaq hər həftə getməlidir. Bir yerdə çatdıra bilmirsə. Amma uşaq, belə deyək, birinci il həkimə gedir. Psixiatrın qəbulu. Nə ata var, nə ana var. O dərəcədə vaxt. Nənə baba gətirib. Kimdir bunun atası, anası? Başa düşmürsən. İnkişaf dövrünü soruşursan, yoxdur. Ya biz bundan itiraz eləyirik, amma nə mənada deyirəm? Tamam, biri gəlməyə bilər. İşdən icazə almaq çətindir. Bunda qə. Amma uşağın psixiatra gedir, yoxsuz yəni. Hətta baxsan ki, ana evdardır. Yəni, işləmir. Buna nənə avtonomiyası deyə bilərik. Yəni, nənə keçib uşağın yerinə və ailənin strukturu formalaşmır. Ailənin strukturu formalaşmayan da bu deməkdir ki, ailənin, ya ərlə arvad özü forma, özü uşaqdır. Özü uşaqdır, yəni o uşaq böyüdə bilməz. Ona görə, yəni psixoloji inkişaf yaşı var, təqvim yaşı var insanların, bir də zəka yaşı var, üç dənə yaşları var. Təqvim yaşı pasportdakı yaşdır, zəka yəni mühakimədir, bu artıq doğuşdan gəlir, ya zəka geriliyi var, ya yoxdur, bu, bunu burada çox müzakirə. Bir də psixoloji inkişaf yaşı var. Yəni adamın təqvim yaşı 30-dur, psixoloji yaşı 15-dir. Siz onu evləndirə bilmərsiniz. Evlənlər çətinlik yaşayır. Və ən böyük problemi siz nədir? 15 olsun, böyümür. Və bunu qəbullanmır. Hə, zaten hamımız şeylənmir. Bunu qəbul. Və ailədə bir yerdən sonra şəxsin, məsələn, deyirləri, terapiya boşanma gətirir. Deyir, terapiya getdi, boşandı. Biz eləmədik. Boşanmalı idi zaten. Deyil, geç tez olacaq. Terapiya getdi, bir avtonomiya qazandı. Artıq səninlə evlilik birliyinə davam eləmək istəmir. O zaman buna, belə deyək ki, toparlayası olsaq, belə deyək ki, boşanmaların təməl səbəbinə hər iki fərdin avtonomiya qazana bilməməsini də bir növ göstərə bilərikmi? Kimsə üçün bir tərəf aşırı avtonomdur, deyək ki, digər tərəf bunun altında əzilir. Ya da əksinə, hər iki tərəfdə də avtonomiya yoxdur və onlar ailə tərəfindən idarə olunur. Evlilik birliyində şəxslərin bir-birini seçmə ehtimalı bütün evlilik boyunca bir olmalıdır. Yəni, deyək ki, bir insan əgər bir tərəf çarxı çevirirsə, deyir ki, mən bu evliliyi qurtarmaq üçün hər şey eləmişəm. Olmaz. Hər şey eləməməlisən. Yəni, siz nəticədə bir-birinizə tanımayan, bəlkə əvvəllər heç vaxt bir-birinizi görmədiyiniz, tamamən qan qohumluğunuz olmayan bir adamsınız. Tamamən ayrısınız. Və gəlməsiniz həyatda həyat yollarınızı birləşdirmişsiniz. Mənim bu podcastı çəkmək üçün belə sizi seçmə ehtimalımla sizin məni seçmə ehtimalınız bərabər deyilsə, bu podcast ərsiyə gəlməz. Sağlam münasibət budur. Xüsusilə partnyor arasında, xüsusilə iş yoldaşları arasında və digər məsələlər arasında, iş yeri arasında. Mən Afan artıq çox bir çox bir yaxşı bir maaş təklif edirlər mənə işdə. Nə bilim, siz də alırdım 1500 manat, mənə qıraqda verirlər 3000 manat. Mən ayrılmaq istəyirəm sizin qurumdan. Sizi seçmə ehtimalımla sizin mənə seçmə ehtimalınız bir deyil. Sizə 1500 manat verə bilirsiniz, mənə çöldə 3000 verirlər. Neyinə məliyik? Ayrılmalıyıq. Evlilik birliyində bu bənzərlik üzərindən gedə bilər. Yəni, seçmə ehtimalları bərabər olmalıdır. Məsəl üçün, deyir ki, mən çox zəngin bir adamın qızı ilə evləndim, kişini vəzifədən çıxartdılar. No. Yəni, gülürük filan, amma yəni, ehtimal budur. Orada bir ehtimal var idi. İndi yoxdur o ehtimal. Nə olacaq? Baxın, biz indi bunun şey tərəfi ilə danışmırıq. Yəni, seçmə ehtimalı budur. Podcast ona görə ərsiyə gəlir. Sizin məni seçməyinizlə mənim sizi seçməyim bərabərdir. Əgər qeyri mütənasib olsa, bu podcast ortaya gəlməz. Mən deyərdim ki, bugün işim var. Siz deyərsiniz, filan şey var. Baxın, mənə biz sizlə maraqlıdır. Evliliklərin bir çoxunda qadın ana obrazındadır. Yəni, baxırsan ki, əri haqqında, həyat yoldaşı haqqında danışanda elə danışır ki, tuta bilmirsən ki, uşağı haqqında danışır, yoxsa həyat yoldaşı haqqında danışır. Və sən bir əks fikir bildirəndə, o, yox, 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 yox və s. Misal üçün, sən deyirsən sən ki, nümunə verəcəm. Də? Bugün çox, onun üzərinə çoxlu memlər də var. Misal üçün, mən bu arada allergiyama görə üzr istəyirəm hər kəsdən durmadan, burnumun da tutulması falan. Deməli, bugün belə bir memlər çıxır ortaya ki, ana uşağını yerlənçəkdə yerləndirdiyi üçün, hər kəs onu deyir ki, ama sıradan anadır. Ata uşağını yerlənçəkdə yerləndirdiyi üçün deyir, vau, ataya bax, uşağı ilə məşğul olur. Ya, bu bizim cəmiyyət üçün çox da belə deyir, də, bu
qəbul edilməyən bir şeydir ki, kişi fərd olaraq uşağı ilə, hətta bu istiqamətdə məsəl üçün bir çox ata dostlarım var ki, artıq üsyana belə başlayıblar ki, məsəl üçün mən niyə uşaq dəyişmə otağına gedib uşağımın pampersini dəyişə bilmərəm? Niyə buna görə mütləq ki qadın olmalıdır və s. Və bugün bu evliliklərin təməlinə baxanda bəzi bir çoxlarının görürsən ki, qadın özünü ana obrazında aparır. Yəni uşağına necə davranırsa, həyat yoldaşına da elə davranır. Misal üçün, ay yox, o bunu eləyə bilməz, qoy əvəzinə eləyim. Əvəzinə də eləyim demir. Prosto birbaşa qərar verir. Bu onu eləyə bilməz, vəssalam. Çocuq kimi. Və kişiyə də bu rahatdır. Kişiyə təbii ki rahatdır, amma bu belə deyək də. Yəni, ən sonra da gəlirlər cins terapiyaya ki, doktor, bizim cinsi arzumuz yoxdur. Ay, sağ ol. Qarşısındakı uşağındır. Uşağa qarşı cinsi arzu duymaq qadağandır. Anaya qarşı cinsi arzu duymaq, yox, bütün mədəniyyətlərdə qadağandır, yəni ananı cinsi olaraq arzulamaq yasaqdır. Yox, yəni deməyə çalışdım odur ki, yəni bunu belə deyim də, şuurlu şəkildə demir. Hə, şuur xaric eləyir və evlilik birliyində, məsələn, cinsəlik niyə görə gəlir? Çünki flört bitir, uşağından flört olmaz. Və biz bunu bilməliyik ki, bizim bir uşağımız var, yəni məsələn, belə şey var ya evliliklərdə, ata-bala dost olmalıdır, dost olmamalıdır. Ana bala dost, rəfiqə olmaq. Xeyr. Mübarizə aparmaq. Ana ana olmalıdır, bala bala olmalıdır, ata ata olmalıdır, ər-ər olmalıdır, arvad arvad olmalıdır. Yəni hər kəs o yerini dəyişəndə rolları, evliliyin çarxı bir yerə qədər dönür, sonra qüsurlu dövrünə keçir. Yəni özdə məsələn ən maraqlı odur ki, şuur xarici olduğuna görə bu şeylər, yəni bilinçsiz. Bilmirəm bir niyə cins arzu. Şuursuzdur, yəni bilinç dışıdır, şuur xaricidir proses. Və ona görə də evlilikdə ya, bu da gətirir cinsi problemə, bu da evlilik cinsəliyin zəifləməsi, yəni birgə yaşamda olan məsələlər evlilik bir yəni problem yaradır. Ona görə də bu şəkildə davranmaq olmaz. Yəni kişi sənin partnyorun. Partnyordursa bərabər münasibətdəsiniz. Ana bala necə münasibətdir? Ana çox verər, bala çox alar. Ya da ki biz öz valideynimizlə, yəni orada belə deyək də valideynimizi seçmirik. Uşağımızı seçmirik, gözümüzün rəngini belə seçmirik, hətta adımızı seçməmişik. Amma həyat yoldaşımızı seçirik. Ona görə seçmə ehtimalları bərabər olmalıdır. Bütün yaşam boyu. Əgər orada dəngə dəyişirsə, tarazlıq. Tarazlıq dəyişəndə başlayır problem. Ona görə də sonra deyirlər ki, getdi fərdi terapiyaya boşandı. Xeyr, bir problemli münasibəti var idi. Həyat yoldaşı yaxın durmadı ailə terapiyasına. Bu şəxs sözü gəldi, getdi terapiyaya aldı və artıq onu seçmir. Bir seçim şansı. Yəni, podcastın da başında dediyimiz kimi, əslində bu çox yaxşı bir şeydir bir yandan da ki, öncələrdən fərqli olaraq artıq insanların seçim azadlığının olmasının fərqindədir. Yəni, qurban olaraq yaşamaqdansa, ayrıca bir fərd olaraq yaşamağı seçir. Bayaq çox gözəl bir nüansa toxundunuz ki, deyirlər ki, ata övladı ilə dost olmalıdır və s. Cəmiyyətimizdə o qədər qeyri-sağlam ailə münasibətləri var ki, bir atanın və yaxud da bir ananın övladı ilə normal münasibətini onlar dostluq olaraq qəbul edirlər. Və ana avtonomiyası dediyimiz, ata, valideyn avtonomiyasının, belə deyək, bugün misal üçün, əslində bu növbəti podcast üçün çox gözəl bir mövzu olacaq. Pozitiv valideyn təlimi. Eynən, yəni, çünki nəyə görə? Valideyn oxumaqdan, ətrafdan və bir də özünün aldığı travmalardan mən belə ana olmayacam deyir, mən belə ata olmayacam deyir və bunun belə, belə deyək də, nəticəsi olaraq bir çox hallarda evliliyi müddətində öz analıq balansını pozur. Yəni, bir yerdə ana, həm ana olur, atadan aldıra bilmədiyi üçün həm də ata olmağa başlayır və bu da gətirib bir yerdə ər-arvad münaqişəsinə çıxarır. Həm ata olur, həm ana olur, həm rəfiqi olur. Eylə. Nə bilim, həm də gələcəkdə ər olur. Ay, sağ, o götür, götürür qızı ilə uşağı, gir həkimə. Deyirsən ki, bəs uşağın atası var da. Onun işi var, onun həmişə işi var. Yəni, siz onu eləmədikcə, o adamın həmişə işi olacaq. Eynən. Tamam mı? O da bir öncəyi nəzərdən keçirməlidir. Uşağım həkimə gedir, bəlkə mən də gəlir. O da həkim çağırır görüşə, gəlmir. Çünki onun işi var. O işi getdiyinə görə də qızın anası kompensasiya eləyib orada. Baxın, bu bir dəfə, iki dəfə dəstək olar, adam gələ bilməz, icazə alır. Bu başqa bir şeydir. Eynən. Daimi bu tendensiya başqa bir şeydir. Tamam? Özünü həyat yoldaşı yerinə qoymaq. Yəni, bu şəkildə. Yəni, o rol dəyişəndə nə olur? Yenə də evlilik birliyi üçün ciddi və ya da o şəxs o cür ananı itirilməkdir. Düşünün, bir ana düşünün. Həm anadır, həm atadır, həm rəfiqədir, həm ərdir.
Vəfat eləyəndə nə olacaq? Qızı dağılacaq. Çünki bir insan, nə bilim, həm atasını, həm anasını, həm ərini, həm necə deyim, rəfiqəsini itirməməli. Ya itirə bilər, nə bilim, zəlzələdə itirir, qəzada itirir, yanğın, fəlakətdə itirir yəni. Elə deyim, müharibədə itirir. Onun üçün o qədər dağıdıcıdır. Evlənmək var olduğu kimi də boşanmaq hər zaman var olacaq, amma bilməliyik ki, ailə birliyi həyatımızdakı çox önəmli, bəlkə ən önəmli parçalardan biridir və hər zaman o az öncə dediyimiz metafordakı kimi, yəni bir evin qapısı var, pəncərəsi var və biz o qapını açarla açıb çıxa bilərik və boşanmadan öncə mütləq düşünmək lazımdır. Bunu necə qutara bilərik? Mütləq bir psixiatra, psixoterapeutə müraciət eləmək lazımdır. Əgər qarşı tərəf ailə terapiyasına gəlmirsə, ən azından fərdi terapiya almaq və yaxud da qarşı tərəf bəzən ailə terapiyasına gəlmir, onun ən azından dərman müalicəsi almağı və bu yolları yoxlamaq lazımdır. Əgər bu hallarda heç bir halda alınmırsa, təbii ki, boşanmaq da bir çıxış yoldur və ona vurğum ki, boşanmaq bəzən də o ailəni, o uşaqları qurtarmaq deməkdir. Yəni, boşanmağı da kənara qoymamaq şərti ilə bundan öncə belə deyək, yardıma əl atmalıyıq və bilin bilməyək ki, yardım aramaqla bağlı da çətinliklərimiz var. Yəni, yardım almaq bir mədəniyyətdir, xüsusilə psixiatrik yardım və ya psixoloji yardım. Hər zaman qapını açarla açmağa çalışın. Alınmırsa pəncərədən çıxın. Çox təşəkkür edirəm sizə qonağım olduğunuz üçün. Belə ninja valideynlər, ninja mamalar, ninja atalar. Düşünürəm ki, bu podcast bir çoxlarınız üçün axtarışda olarkən işıq yolu olmuş ola bilər. Ya da əminəm ki, ətrafınızda belə ailələr var, kimlərə ki, dəstək olmaq istəyirsiniz, amma bunu necə edəcəyinizi bilmirsiniz. Onlara sadəcə bu podcastı göndərin və deyin ki, çox tanış söhbətlər var burada. Əmin olun ki, köməyiniz artıqlaması ilə dəyəcəkdir. Belə, növbəti Ninja Mama podcastlarında görüşərik. Hələlik, özünüzə yaxşı baxın.